İçinde vurdu. Bugünkü ovumuz zülünü tovu. 6 dəfə vurduq. Allah bərəkət versin. Bazardığımızdan çəkdim. Ha, nə qədər kəşik var idi orada. Nə qədər kəşik. Dəhşət, dəhşət, bedar. İnsan artıq bilmir. Maraqlı olmaq, doğru. Hə, onda da maraqlı olmaq. Həyat bekası var o. Biz kim cüllatmı ki, balədədir. Zaman 1000 kilometr yol edir, olmaq. Hə. Bir həftədən sonra ikinci olmaz. Ne düşer, ne zeylem. Allah için.
bu da oğlumuzun ahırı. Normamızı götürdü 6 kuş. 6 türlü çiviz. Bir biçine deyirlər deyəsən. Sürüyə özüm atmırdım ki maraqlı olsun. Bir dənə bir dənə var. Oğlun axşamı vurduğumuz cüllütləri, cibisləri kebab eləyəcək indi. Cibis, cibis. Kebabımız da hazır. Şaşlıq qato. Cibis. Dört deyəsən vurdun oğlu. Mən zaman atıram da. Allah böyle şey diyorsun. Kuşlarımız da pişti. Akşam yemeğimize kebap pişirdi. Kırdığımız kuşlarla. Allah bereket ver. Amin. Bu anda tüllü tovumuz kurtardı. Başlayacak ördeğe inşallah.